Bu məkan Hadrutun ən hündür nöqtəsidir deyə bilərik. Çünki buradan Hadrutun bütün ərazisi görünür. Bu bina, bu məktəb Hadrut məktəbidir. Göründüyü kimi bu məktəbin binası Qarabağ tarixi memarlıq stilinə uyğun olaraq inşa olunubdur. Azərbaycanın görkəmli şəxsiyyəti Üzeyir Hacıbəylinin ilk dəfə olaraq müəllim kimi fəaliyyətə başladığı bir binadır. Bu binada Üzeyir Hacıbəyli 1904-cü ildə, 1905-ci ilə dək dərs deyibdir. Bina tam olaraq məktəb binası kimi inşa olunmuşdur. 1904-cü ildə Cəbrayıl qəzasının Hadrut kəndinə Üzeyir bəy məktəb müəllimi kimi təyin olunur. 1905-ci ildə bu ərazidə Üzeyir bəyin müəllim kimi fəaliyyət göstərməsi artıq mümkün olmur. 1904-cü ildə Üzeyir bəyin müəllim kimi Hadrut məktəbinə təyin olunması və burada bir il ərzində fəaliyyət göstərməsi onun müəllimlik fəaliyyətində ilk hadisə idi. Burada başqa bir məqam da ona bağlıdır ki, Üzeyir bəyin bir il ərzində müəllimlik fəaliyyətinə məhz bu binada başlaması onun həm də jurnalistik fəaliyyəti ilə də eyni dövrə düşür. Çünki Üzeyir bəy 1904-cü ildə Kaspi qəzetinin müxbiri olaraq bu məktəbdə çalışdığı vaxtda həm də bu kəndlərdə, yəni Horadiz, Sərdarlı, Qoç Əhmətli, Hadrut, Tuğ kəndləri ilə bağlı müxtəlif mövzulu məqalələr də işləmişdir. Görünən budur ki, Hadrutda məhz ən hündür nöqtədə məktəbin tikilməsi həm də buranın bir mənəvi məkan olaraq seçilməsinə dəlalət edir. Bu məktəb Azərbaycan tarixi üçün, mədəniyyəti üçün, Azərbaycan təhsili üçün parlaq ən tarixi məkanlardan biridir deyə bilərik. Çünki burada ilk dəfə olaraq Üzeyir bəy pedagoji fəaliyyətə başlayıb, həm də Azərbaycan tarixinin möhür vuran Üzeyir Hacıbəyli özünün müəllimlik fəaliyyətini məhz bu məkandan başlaması da bizim üçün çox ilginçdir.